Salam, hər vaxtınız xeyir. Əvvəlki videolarda mən şəxsi kabineti yaratmaq və parol tapmağı göstərmişdim. İndi sizə şəxsi kabinetdə yaşayış yerini necə dəyişmək lazım olduğunu göstərəcəm. Yəni namizədlər olub, əvvəlkilərin məzunudur. Məsəl üçün, hər hansı bir rayonda yaşayırlar, indi Bakıya köçüb gəliblər və imtahanı Bakıda vermək istəyir. Ona görə yaşayış yerini orada, faktiki yaşayış yerini dəyişərək imtahanı həmin məntəqəyə uyğun olaraq verə bilər. Və indi göstərəcəm şəxsi kabinetdə yaşayış yeriniz dəyişir. Yenə də biz dövlət imtahan mərkəzinin rəsmi səhifəsinə daxil oluruq və buradan fikir versəz 3 xəttin üzərindən vururuq. Aşağı düşürük, şəxsi kabinet, bu hissə daxil oluruq və giriş hissəsi var. Biz bura uyğun olaraq fin kod və parolumuzu yazırıq. Fin kodu yazıb davam et düyməsini sıxırıq və parolumuzu daxil edirik. Və ekrana namizəd haqqında məlumatlar gəlir və biz burada əlaqə məlumatları xanası var. Həm bu əlaqə məlumatları xanasından faktiki yaşayış yerini dəyişə bilərik. Hansı rayonu istəyirsiniz onu qeyd edirsiniz. Və daha sonra eyni zamanda burada mobil nömrəni də dəyişə bilərsiniz siz. Yəni həm əlaqə məlumatını, həm də ki yaşayış yerini dəyişə bilərsiniz. Bunun üçün nömrəni yazırsınız, yeni nömrə yazırsınız və burada nömrəni yazandan sonra yadda saxla düyməsini sıxmaqla sizin yeni mobil nömrənizə, ola bilər mobil nömrəni itirmişsiniz, yeni mobil nömrənizə kod gələcək, həmin kodu uyğun xanaya daxil edərək siz mobil nömrənizi dəyişə bilərsiniz. Yaşayış yerini dəyişdirsə yadda sal düyməsini sıxmaqla asanlıqla dəyişə bilərsiniz və siz əvvəlkilərin məzunları olaraq may ayının 15-də yaşayış yerinizə uyğun olaraq buraxış imtahanını, yəni əvvəlkilərin məzunları üçün buraxış imtahanını verə bilərsiniz. Hər hansı sualınız yaransa, şərh bölməsində qeyd edə bilərsiniz, sualları cavablandıracağam.